Fransa'dan Ermənistan'a uçan bu ülkenin birinci xanımı Anna Akopyan təyyarədə etirazla qarşılanıb. Türkistan az haber verir ki, bu barədə Hraparak gazeti yazır. Nəşir qeyd edir ki, Başnazir Nikol Paşinyanın həyat yoldaşı Anna Akopyan bir neçə gün əvvəl Paris'te olub. Akopyan Fransanın birinci xanımı Brigitte Macronla Yelisey sarayında foto çektirib. Bu ülkede yaşayan ermeni kadınları ile görüşüb. Paris səfərindən ötən həftənin şənbə günü akşam saatlarında Paris Revan reisi ile qayıdıb. Onunla eyni təyyarədə geri qayıdan sərnişinlərdən biri bizə bildirib ki, Başnazirin xanımı təyyarədə çox da isti qarşılanmayıb. Anna Akopyan Paris'ten İrəvana qayıdan təyyarədə ekonom klasda əyləşib. Xanım Akopyan formal olarak ekonom klasın ön sıralarında otursa da, ona biznes klas xidməti göstərilib. Yanındakı oturacaq boş olub, həmin yerin bileti də alınıb ki, xanımın yanında heç kim olmasın, üçüncü oturacaqda isə can güdənlərdən biri əyləşib. Bundan başqa Anna Akopyanı 8 nəfər müşayiət edib. 3 can güdən, 3 kişi, 2 qadın. Onlardan biri tanınmış saç ustası Anuş olub. Uçuş başlayanda Anna Akopyanın 1-2 cərgə arxasında əyləşən sərnişinlər bir neçə qadın və bir kişi Paşinyanın xanımına və onu müşayiət edən heyətə bu türklər niyə belə rahat təyyarəyə miniblər? Deyərək etirazlarını bildiriblər. Xanım Akopyan mən Qarabağ üçün öləcəm və sairə kimi şuarlarla yanaşı, buna da reaksiya verməyib. Can güdənlərin müdaxiləsindən sonra səs-küy kəsilib.